yaxşına baxılmır. Polis işçiləri bilmirəm, rüşvət alırlar, neyinirlər, başım çıxmır. Amma məni salıblar, git gələ, əlimdə olan xırda para çörək pulumu da yollara tökürəm. Bir sözlə işimə baxılmır, haqqım taxtalanır. Heç bir iş görülmür. Bugünkü günəcən də o şəxs polis idarəsinə gətirilib, bir söz deyilməyib ona. Kanalımıza müraciət edən Elnarə Hüseynova bildirir ki, 1 il 5 aydır övladı ilə birlikdə kirayədə yaşayır. Belə ki, vətəndaş İsmail Məmmədoğlu Əsgərova 15 min manat məbləğində pul verib və uzun müddətdir ondan bu pulu geri ala bilmir. Hazırda karantin rejimi ilə əlaqədar çalışa bilmədiyindən maddi olaraq çətinlik çəkdiyini də qeyd edir. Vətəndaş məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etdiyini, lakin hələ də həll olunmadığını əlavə edir. Problemim Sabunçu rayon polisindəndir. Məsuliyyətsiz işimə yanaşdıqlarına görə yuxarılara məktub yazsam da heç bir əhəmiyyət verməyiblər məktublara. Hətta baş polisdən onlara Mehriban xanıma məktubu gəlib ki, vətəndaşın işinə baxılsın. İşimə baxılmayıb. Ən əsas da Ülvi Fərhadlıdan şikayət eləmişəm, bildirmişəm. May ayından, fevral ayının 14-dündən mənim işimə xətim verməsinə baxmayaraq mənə heç bir məlumat verməyiblər. Əksinə mən hər gün, bəlkə gündəki gündə onunla danışmış. Məni polisə çağırıblar, getmişəm, danışırıq onlarla, sabah gələcəklə, filan vaxt istəyiblər bizdən, belə-belə günü-günə. Bir də mən iyun ayında prokurorluğa şikayət eləyəndə bilmişəm ki, mənim işimə xətim verib Ülvi Fərhadlı. Nəyə əsasən xətim verdiyini də mən bilmirəm. İşi çalışırlar, mülkü məsələyə bağlasınlar, amma ki, evdə ortada ev yox, bir şey yox. Yəni, mülkü məsələ deyil, bu birbaşa cinayət işidir ki, 15 min mərimsiyi bu adam, İsmail Əsgərov İsmail Məmmədoğlu adlı şəxs mənim 15 minimi mənimsəyib. 1 il, 3 aydır, 4 aydır mən qalmışam kirələrdə xəstə uşaqla sürünə-sürünə. Bu günəcəndə səsimə heç kəs səs vermir. Yenə də indi işim hal-hazırda Sabunçu rayon baş polisindədir. Burada da işimi İlxan müəllim aparır. Onunla da həmçinin yenə o şəxslərlə danışır, onu tanışdırmışı zəng eləyir. Amma əsas şəxs İsmail yanaşmır. Nə polisə yanaşır, nə polis sayır, nə dövlətin qanunu sayır. Amma heç kəs ona heç nə demir. Ortalıqda xeyr verilməyib. Məni alladıblar sadəcə Sabunçu rayon polisindəki. Onu ora tutub gətirmişdilər. Sağ olsun Pərviz qardaş, Pərviz adlı şəxs. O tutdu onu gətirdi ora. Amma ki Sabunçu rayon polisinə 12 bölüm. Hə. Bəli, ora gətirdilər onu. Amma orada heç onu bir gün saxlamadılar. 3-4 saat saxladılar. Mənə dedilər ki, izahat yazıb 15 gün ərzində pulu gətirəcək. O 15 gün, bu 15 gün. 4 ay keçib üstündən. Yəni, heç bir şey iş görülməyib bugünə kimi. Yenə nə iş görübsə mənim işim üçün çabalayıb, can yandırıb, yandıran gördüyüm bir dənə Pərviz müəllimdir. Yəni, ən əsas şikayətim Ülvi Fərhadlıdır. Mənim bugünkü gün işimin ləngiməsinə səbəb o şəxsi, bilmədiyim səbəblərdən, bəlkə rüşvət alıb, ya bilmirəm neyiniyibsə, o adam mənə heç bir xəbər vermədən, mənim işimə xətim verib, mənə də heç bir söz deməyib. Mən olan 5 qəpik, 3 qəpiyimi də Sabunçu rayon polisinə gedib gələb, pulları ora tökmüşəm öz çörək pulumu. Mən işləmirəm, xəstə uşaq saxlayıram. Uşağım da 6 aydan bir 300-400 manatlıq müalicə götürür. Götürməyəndə halı pis olur. Yəni, budur vəziyyət, ortada budur. Mən nə sosial yardım alıram dövlətdən, nə tək ana olduğuma görə dövlət mənə nəsə verir. İndi bu 3 ay 190 manat çıxıb ortalığa, hə, şükür edirik ki, onu da alıb üstün düzəldib, mən ev pulu verirəm. Sadəcə pulumu istəyirəm, haqqımı tələb edirəm. May ayında elə, mənim mülkü məsələ deyib atırlar qırağa. Ancaq baxdı ki, baş polisdə, o Neftçilər xəstəxanasının yanında olan polisdən Azər müəllim cinayət işi, Mehriban xanımın məktubuna əsasən cinayət işi hazırlayıb veriblər bura. Yəni, mənim işim mülkü məsələ deyil. Bugünkü gündə yenə, burada da yenə həmin sözü deyirlər ki, bu mülkü məsələdir. Sadəcə biz sizə hörmət edib, yəni bu işi istəyiriksə kömək eləyək, amma köməklik görmürəm mən. Yəni bugünkü günəcən heç bir köməklik görməmişəm. İşimə baxılmır, polis işçiləri bilmirəm, rüşvət alırlar, neyinirlər, başım çıxmır. Amma məni salıblar, git gələ, əlimdə olan xırda para çörək pulumu da yollara tökürəm. Bir sözlə işimə baxılmır, haqqım taxtalanır. Heç bir iş görülməyib. Bugünkü günəcən də o şəxs polis idarəsinə gətirilib, bir söz deyilməyib ona. Sizcə nəyə görə bir cinayətkar, axtarışa verilən bir şəxsi polis idarəsinə gətirmirlər? Səbəbin mən bilmirəm axı. Rüşvət verib, nə verib, onu mən bilmirəm. Sadəcə mən onu gördüyümü görürəm ki, mənim işimə baxılmış. Məsuliyyətsizlikdir başdan başa. Siz nəyə etiraz edirsiniz? Etiraz edirəm, haqqımı tələb edirəm. Mən pul vermişəm, 15 min pul az pul deyil, onu da mən göydən düşməyib.
Yəni mən işləyən adam da deyiləm. Mən daim iş yerim yox, gəlirim yox. Dövlət mənə heç bir köməklik eləmir. Bir yandan da karantin. Karantin düşüb ortalığa. Karantin də bir yandan bərbad elədi. Bir kəfara heç nə qazanmırsa, onu da qazanmıram. Hal-hazır ki, vəziyyətim dilənçidən Yəni, mən haqqımı tələb edirəm, pulumu istəyirəm onlardan. Bəs bu polisin adını bildirdiniz ki, sizin işinizə baxmır və həmən polis 12-ci polis bölməsində. 12-ci polis bölməsində Ülvi Fərhadlı adlı şəxsdən şikayətçiyəm, narazıyam. İşimin bu yerə gəlib səbəb çıxmasına da səbəb odur. Yəni, mənə heç bir xəbər bildirmədən işimə xətim verib, fevral ayında işimə xətim verilməsinə baxmayaq, mən iyun ayında xəbər tutmuşam bundan. Sadəcə məni ora yalandan çağırıblar, getmişəm, gəlmişəm, ay onunla danışırıq, ay zəng eləmişik, gələcək. Ancaq o adam heç bir yerə nə gəlib, nə bir şey. Bircə dəfə Pərviz adlı bir şəxs polisdən onu tutub gətirib, onda da 2-3 saatdan sonra onu bıraxıblar, vəssalam. Yəni o şəxs, İsmail adlı o şəxs dediyim adamın Afşaran polisində də axtarışı var, Nərmanov polisində də axtarışı var, 33 min birini alıb, 22 min birini alıb, amma nə sirdirsə, bilmirəm, pulu var, adamı var, dövlətin polislərinin ağzını yumur, heç kəs də pulunu ala bilir, ortalıqda mənim onlar da qalıblar. Bildirdiniz ki, həmin şəxsin bu Sabunçu polis idarəsinə dəvət olunanda özü gəlmir, hətta yaxınları telefonla yaxınları zəng eləyir. Yaxınları zəng eləyir. O da qohum deyil. Nə bilim, ay tanışı da dövlət işindədir. Zəng eləyir ki, bizə möhlət verin, onun pulunu mən düzüb qoşacağam. Amma mənim pulum gəlib çıxmır o zaman. Mənim pulum qayıtmır. Xəstə uşaqla mən kirələrdəyəm. Bugünkü gün mən demək olar ki, əl qabili işləyə də bilərəm. Karantin olmasaydı mən rahat işimi də görərdim. Bacarar, amma yenə də haqqımı tələb eləyirəm, öz pulumu tələb eləyirəm. Mən ona pul istəmirəm ki, öz əlimlə verdiyim pulu istəyirəm o adamı. Hal-hazırda da polisin iddia edirsiniz ki, qanunsuz əməlinə görə qanunsuz əməli göz qabağında. Etiraz edirəm, qanunsuz əməli göz qabağındadır. Qanunsuz olmasa 7-8 aydır, 9 aydır bir il olacaq, polis heç bir iş görmür mənim işimlə bağlı. Vətəndaş yenidən Sabunçu rayon polis idarəsinə məsələnin həll olunması üçün müraciət edib. Yoxdur. Bu qədər qurumlara məktub yazırsınız və bildirirsiniz ki, bütün məktublar göndərilir Sabunçu rayon polis idarəsinə araşdırılmağa. Amma bildirirsiniz ki, Sabunçu rayon polis idarəsində uzun müddətdir ki, həmən o cinayətkar olan şəxs, yəni iddia etdiyimiz şəxs həbs olunmur. Həbs olunmayıb, onunla yanaşı heç onu narahat edən yoxdur. Hal-hazır. Sadəcə tonu. Neçə dəfə olub ki, bu görməyə gəlmişsiniz? İdarəyə. Bəlkə bir 10-15 dəfə bura gəlmişəm, baş prokurorluğa getmişəm, prezident aparatına 1-3-4 dəfə getmişəm. Nazirlər kabinetinin qabağında oturub, saatlarla gözləmişəm. Halım pisləşib, vəziyyətim pisləşib, orada qapıda dayananlar məni çeyliyiblər. Yəni işimə baxan yoxdur. Biz rezid aparatında məsul şəxsi qəbul eləyib mi? Xeyr, eləməyib, adam yox idi. Dedilər ki, burada heç kəs işə gəlmir, karantindir, hamı evindədir. Bir sözlə karantin oldu. Buradakı polislə məsuliyyətsiz yanaşır da vaxt uzadır. Ay, qohumum, dünən danışmışam ondan, deyib ki, kimsə zəng eləyib. Vaxt istəyir. Zəng edən şəxslər kimdir? Mən tanımıram o şəxsləri. Yəni onun sizə telefonda deyənə nə deyirlər? Onun yaxınlarıdır. Zəng edib deyirlər ki, tanışımızdır. Bundan qabaq 12-ci polis bölməsində ona zamin çıxan mübariz adlı bir şəxs idi. O gəldi, zamin durdu. Zəng edib nə deyirlərsə? Deyirlər, vaxt verin, biz nə bilim torpaq satırıq. Dəqiq vaxt versinlər də. Dəqiq vaxt verilmir. Dəqiq vaxt ikinci gün, bu həftənin ikinci günü pul verməli idilər. Alınmadı. Yenə gələn olmadı, zəng eləyən olmadı. Özüm zəng eləyirəm. Bir yandan konturum çıxır, bir yandan yoxluğum çıxır. Yəni zərər dəydikcə mənə üst-üstə zərəri mən alıram. Hal-hazırda bəs burdan kimlə görüşməyi tələb edirsən? Burada Elxan müəllimdir mənim. Yox, idarə rəisi ilə mi, kimlə mi indi görüşməyəsən? Lap böyük rəisini istəyərəm görüm ki, bir özünlə danışım. Mən burada böyüklərin heç birini görməmişəm. Ancaq elə məni aşağıda vətəndaş polis əməkdaşlarından şikayət eləyir və işinə baxılmamasına görə. İndi vətəndaş kimi qəbul edəcək? Yəni idarə rəisi burdadır mı? Məlumat vermisiniz? Məlumat. Vətəndaş yaxınlaşsın, məlumat verərik. Onu siz gözləyin qırağlasın. Vətəndaş bizimlə gəlir. Məlumat verməmisiniz? Nə vaxt yaxınlaşmısınız? Yaxınlaşmışam burada. Gəlmişəm dəfələrlə olmuşam burada. Kimdəndir şikayət biz? İsmail Əsgərov Məmmədov. Hansı bölmə arasıdır? 12-ci bölmədə olub əvvəl işim. 12-ci bölmədə olub. Hal-hazırda işim burdadır mənim. Siz yaxınlaşmadınız. Burada İlxan müəllimdədir işim. Amma hal-hazırda vətəndaş idarə rəisinə görüşmək istəyir. Gözləyin fasilə vaxtıdır. İdarə rəisi məzuniyyətdədir. Yaxınlaşacaq. Kim qəbul edəcək idarə rəisini? Növbətçiyə biz məlumat verəcəyik, onlar deyəcək. Biz bilərdik də vətəndaş kim qəbul edəcək. Siz gözləyin qırağda. Siz gözləyin qırağda zəhmət olmasın. Siz yaxınlaşmasın, siz yaxınlaşın, siz də qırağda.
Tam idari reisi olmasa, başka bir səlahiyyət şəxsinlə görüşmək istəyirsiniz? Xeyr, mən böyük istəyirəm görün. Mən onsuz da növbətçilərlə görüşmüşəm. Onların nə iş xeyri var ki, mənim üçün? Yəni, heç bir köməklik göstərmək. Heç bir köməklik göstərmək. Sadəcə vaxtı allatmaq üçün. Yəni, gedin, narahat olmayın, biz həll eləyəcəyik. Həmişəki sözlər. Mən də artıq gözləmək istəmirəm, çünki uşağımın səhhəti pis vəziyyətdədir bu dəqiqə. Siz telefonlarınızı təqdim edin, aparam sizin növbətçilərinizi. Telefon deyəndə bir dənə telefon. Aynı olaraq. Nömrə verir. Siz qıraqda gözləyin.